Dövlət İmtahan Mərkəzi tərəfindən Respublikanın ali təhsil müəssəslərinə qəbul mərhələsinin ixtisas seçimi başa çatıp. Hazırda orta ixtisas təhsil müəssəslərinin boş qalan yerlərinə ikinci tur üzrə ixtisas seçimi aparılır. Dövlət imtahan mərkəzi tərəfindən tam orta təhsil bazasında orta ixtisas təhsil müəssisələrinin boş qalan plan yerlərinə qəbul elan edilib. 1-ci mərhələdən keçə bilməyən abituriyentlər üçün daha bir imkan yaradılıb. Qəbul olunduqdan sonra verilən vaxtda qeydiyyatdan keçib lazım olacaq sənədlərini həmin kollec və universitetlərə təqdim etməlidir. Bu da e, bəzən abituriyentlərin həmin müddətdə həmin ixtisastan imtahan etməsi kimi nəzərdə tutulur və abituriyentlər çox istərdi ki, deyilir və abituriyentlər səçərkən diqqətli olmalıdılar. Həmin ixtisasın mahiyyətini, həmin ixtisasın harda, hansı kollecldə, universitetlərdə olmasını, onların ödəniş haqqının bərabər başlanmamasını müəyyənləşdirməlidirlər ki, biz bu ixtisasa qəbul olduqda bu ixtisas üzrə tədrisimizi davam etdirəcəyik və bu təbii ki, bunlar bu ixtisas seçimində iştirak edə bilər. Ümumi balı 50-dən, Azərbaycan dili və riyaziyyat fənlərinin hər biri üzrə balı 10-dan az olmayan abituriyentlər ikinci turda iştirak edə bilərlər. Xüsusi qabiliyyət tələb edən ixtisaslar üzrə isə toplanan 40 bal kifayət edir ixtisas seçimi müsabiqə şərtini ödəyən abiturientlər verilən müddətdə ixtisası seçə təsdiq edə bilərlər. Yaxın bir müddətdə Dövlət İmtahan Mərkəzi tərəfindən artıq ixtisası seçmə başa çatdıqdan sonra nəticələr elan olunduqdan sonra verilən müddətdə həmin qəbul olan abiturientlər mütləq portal.edu.gov.az saytı vasitəsilə qeydiyyatdan keçib lazım olacaq sənədlərini həmin tam orta təhsil və orta ixtisas təhsil müəssisələrinə təqdim edərək tələbə adını qazana bilərlər ixtisas seçimi oktyobrun 2-sinədək internet vasitəsi ilə həyata keçirilir. Elnur Vahidov oğlu, Amin İskəndərov Gəncə